Şəmkirdə xına və toy vloqu ilə qarşınızdayım. 2 günü birləşdirdim və bir dənə ümumi vloq alındı. Həmişəki kimi saç və makyajım Yeganə xanımdandır. Mənim dəhşət ürəyimcə oldu. Və budur artıq xınadayam. Bibim qızı da gördüyünüz kimi çox qəşəng olmuşdu. Burada sizə qısa da olsa xonçalarını göstərmək istəyirəm. Eyni zamanda dekoru da. Xınada geyindiyim donum həqiqətən çox bəyənilmişdi. Seyfəldə yerləşən Nur Butikdən kirayə olaraq götürmüşdüm. Ümumiyyətlə Nur Butikdə hər ay geyimlər təzələnir və demək olar ki, hər zövqə uyğun və hər razmerdə geyimlər var. Bir günlük məclislər üçün məncə kirayə götürmək ən ağıllı seçimdir. Bu da arxa fonda görürsünüz, çox əylənirəm. Çünki artıq xınaya start verilir və maraqlı əyləncələr başlayır. Xına qadınlardan ibarət olduğu üçün bir tık daha rahat idim. Ən sonda bəy və bir-iki dostu gəlmişdi. Bu arada qeyd etməyi unutdum, dress code qara rəngidir. Gəlindən başqa hər kəs qara rəng geyinmişdi. Bir də onu qeyd edim ki, baxın bu şamlar həqiqətən çox xoşuma gəldi. Qətiyyən əl yandırmır, həm də güvənlidir. Artıq bəyimiz də gəldi və yavaş-yavaş xınalar yaxılmağa başladı. Video çox uzun alınmasın deyə burada kəsirəm və gedirik toya. Toya getməmişdən qabaq Yeganə xanımın elədiyi makyajı sizlərə göstərmək istəyirəm. Boy qalıcılığı möhtəşəm idi. Bu isə oğlan toyundan olan kadrlarda yenə Yeganə xanım da bəzəndi. Çox acımışdım deyə gələn kimi başladım yeməyə. Burada isə artıq gəlin və bəy gəlir. Mən saraya biraz tez getmişdim. Burada da şou proqramlar və əyləncələr oldu. Bu da bacımdır. Toy Ömər Oruc sarayında olmuşdu və girişdə belə qəşəng bir dekorasiya hazırlamışdılar. Bu arada buradakı geyimim də Nur Butikdəndir. Don qətiyyən sıxmırdı, nə də dar deyildi. Amma məni həddindən artıq kök göstərir. Bunun əsas səbəbi özümün kökəlməyimdir. Tez bir şəkildə bu artıq kilolardan qurtulmaq lazımdır. Ümid edirəm vloqum sizlər üçün maraqlı oldu. Çünki 2 günü bir vloqa sığışdırmağa çalışdım. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Hələlik.